Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Abbasov Cavanşir İmanqulu oğlu, Satırı rayon Dədə Qorqud kənd sakiniyəm. Mən ehtiyatlı olan hərbi qulluqçuyam. Mən şikayətlərimlə bağlı, problemlərimlə bağlı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə, Vitse Prezident Mehriban xanım Əliyevə və bütün sözü gedən nazir və millət vəkillərinə rəsmi və şifahi müraciətlər etmişəm efri vasitəsilə. Lakin buna baxmayaraq mənə hal-hazırda daha heç bir köməkliklər olunmamışdır. Yəni, saatdır ayında da dövlət məmurlarına, yəni dövlət qulluq işlərinə, dövlət idarələrinə hansı bir orqana işin düşürsə, burada da işlərin axsadılır, baxılmır. Bu öz yerində saatdır ayında icra başçı Sıraqəddin Cabborov hələ də mənə heç bir köməklik etməyib, hətta məni həbslə hədələyirlər. Məni həbsdən tutmaq üçün də kəndin bələdiyyə sədri Rəşidov Nazim Sahiboğlu bilməyəcək hansı yollardan istifadə eləsin. Bu adam dövlətin prezidentini saymır, vitse prezidentini saymır. Kimdir ki, dövlətin prezidentinə qarşı saygısızlıq eləsin? Kimdir bu? Bunun arxasında kimlər deyənim mənim əz prezidentimiz? Kimdir də Rəşidov Nazim? Sıraqəddin Cabbarov o pakrovat eləyir. Yalan vətəndaşı yalancı çıxardırlar bəyə. Bunlar o qədər qudurublar. Deyir, biz prezident kimdir ki? Biz prezidentə saymırıq ki, deyir. Boş-boş söhbətlər de deyirsiniz, deyir. Mənə nə qalacaq ki, prezident deyir. Elə də xanım vitse prezidenti deyir bu adam. Bələdiyyə sədrini sən qudurmuşduna baxın ki, bu adam prezidenti saymır. Söhbət bələdiyyə sədrindən söhbət gedir. Rəşidov Nazim sahibi oğlundan söhbət gedir. Satırı rayon, Dədə Qorqud kəndini və Heydərabad kəndini bələdiyyə sədrindən söhbət gedir. Gəlin mənim evimi basqın eləyirlər bula. Kəndi Saturan məhkəməsinin icra məmuru Həsən Novruzun vasitəsi ilə. Elə bilmə adam başı kəsmişəm, güllələmişəm, öldürmüşəm. Nə varmışam? Bəqə bu torpaqları mən sadmışam bu kəndin torpaqlarını. Ay nazim. Xahiş edirəm cənab prezident. Bir anca şəxsiyyətsizləri araşdırın. Vəzifəli vəzifədə hansı adamlar işləyir? Kimləri arxayında? Bunu KKB-sini araşdırın. Bunun və yaxud başqa polisini araşdırın, bunun prokuraturasını görün, bunun adamları harada işləyir ki, bu olaraq xayında prezidentə qarşı saygısızlıq edir. Nə deməkdir bu? Bunun başı o qədər ətdəşirmi? Bunun boynu o qədər yox neyimmi? Xahiş edirəm cənab prezident, mən Cavanşir Abbasov İmanqulu oğlu, mənim işlərimə baxasınız təkrarən və sözü qədər dövlətin məmurluğu adını ləkələyənləri özünüz cəzalandırırsınız. Görün, bunlar kimlərə xanım ki, sizlərə və Mehriman xanım, elə də sözü gedər millət vəkillərinə, özünə hörmət edən nazirlərə bunlar qarşı saygısızlıq edirlər ki, onlar kimdir ki, mənə tapşırıq versin, mən bildiyimi eləyirəm. Torpaq qalmır satı, kalletinin üstünə qədər satıb amısın. Xəstəxana bərbat vəziyyətdədir, Heydar Əliyevin heykəlini atdırıb kallettir əzara,